Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirik ve değerlerde öz fikirlerinizi bildirmenizi unutmayın. Türk Hava Yolları'nın Lissabon-İstanbul reisi zamanı sərnişinlerden biri təyyarada bomba olduğunu bildirib. Gündəmas Qafqaz Info istinadən haber verir ki, hadisə yerinə təhlükəsizlik qüvvələri cəlb edilib və təyyarə təhlükəsiz yerə çəkilib. Təhlükəsizlik axtarışları zamanı heç bir negatif hal aşırılanmayıb. Bomba zarafatı etdiyi anlaşılan sərnişin nəzarətə götürülüb. Prosedurların uzun sürməsi səbəbindən uçuş heyətinin iş saatları tətbiq etdiyi üçün uçuş təxirə salınıb.